Rusiyalı erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırımı törətməkdə təqsirləndirilən Xaçatryan Vaqif Çerkizoviçin bu gün cinayət işi üzrə məhkəməsinin növbəti iclası keçirilir. Nüs 365 az xəbər verir ki, Bakı hərbi məhkəməsinin sədri Zeynal Ağayev məhkəmə iclasına sədrlik edir. Məhkəmə prosesində Dövlət İttihamçısı Baş Prokurorun böyük köməkçisi, 3-cü dərəcəli Dövlət Ədliyyə müşaviri Müqəddəs Sultanov çıxış edib. O qeyd edib ki, Vaqif Xaçaturyanın cinayət işi o qədər də sadə bir məsələ deyil. Bütün Bu məsələ prosesində Azərbaycan tərəfi kifayət qədər ösumanistliyini göstərib. Biz Vaqif Xaçaturyanın saxlandığı andan etibarən istintaq prosesini diqqətlə izləmişik. Vaqif Xaçaturyan penitensiar xidmətinin əməkdaşlarının ali cənab davranışı ilə üzləşib. İstintaq prosesində ona qarşı hər hansı təzyiq olmayıb. Bu Azərbaycanın humanistliyidir. Ermənistanda vaxtilə həbs edilən soydaşlarımız kifayət qədər işkəncə və təzyiqlərlə üzləşiblər, amma biz Vaqif Xaçaturyana o münasibəti göstərmədik də 3-cü dərəcəli dövlət addiliyə məşaviri qeyd edib. Dövlət ittihamçısı Vaqif Xaçaturyanın 15 il müddətə azadlıqdan məhrum edilməsində istəyib.